İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Zəngəzurda yaşayan ermənilər təcili olaraq dəyər dəyməz qiymətə evlərini, torpaq sahələrini satmağa başlayıblar. Bu sözləri Ermənistanın ən nüfuzlu daşınmaz əmlak agentliyi sayılan Aksirnin baş direktoru Akop Bagdasaryan deyib. Onun sözlərinə əsasən, Zəngəzur daşınmaz əmlak bazarında canlanma son bir neçə aydır davam edir. Canlanma deyəndə ki, evlərini dəyər dəyməzə, təcili şəkildə satmaq istəyən çox, alıcı qüvvəsi isə demək olar ki, sıfır səviyyəsindədir. Amma özü və ailəsi üçün təhlükəsiz yer istəyir. Belə getsə yaxın vaxtlarda Zəngəzurda bir dənə də erməni ailəsi qalmayacaq deyə o qeyd edib.